Seyirciler, Ruslan Gamer sizinlədir. Bugün biz Clash Royale oynayırıq və artıq səhv etmirəmsə 5-ci bölüm olmalıdır, yoxsa 4 yoxsa 5 olmalıdır deyəsən. Burada dediyim kimi də keçən bölümdən də dedim ki 4-cü arenaya gəlib çıxacam və bu da 4-cü arenadayam. Kupamda 1142 kupam var. Gördüyünüz kimi 5-ci arenada əlbəttə ki girib çıxacam, amma burada 4-cü arenadan məndə yalnız minyon sürüsü açılıb. Gördüyünüz kimi minyon sürüsü açılıb 5-ci arenadan. Əlbəttə ki böyük skelet də var. Barbarla da halbuki eləm zəifdir, gecədə artıracam. Və keçən səfər dedim ki sizə yeni klan açacam, lakin yeni klan açmadım. Sonradan fikirləşdim ki yeni klan açmağa dəyməz. O bizi köhnə profilimdə olan klana girmişəm. Yəni bu klanda da davam etdirəcəm. Klanı da yenə sizə göstərirəm. Köhnə profilimdən də oynamışdım, sizə göstərmişdim. Mən bunu yenə göstərirəm sizə. Klan ölümlər klandı, Türk klandı. Burada da gördüyünüz kimi xeyli adam var. Lazım olan 8 kupadır. Hələ ki 10 nəfər yer var. Və sizə demişdim ki burada aşağıda super büyülü sandıq, bir də büyülü sandıq var, bunları açacağım. Birinci siz yəni üzərsiz sandıqları açaq biz. Altın, daş, minyon sürüsü. Ox, yaxşıdır. Burada da ən zəhrəm getdiyi şey minyon sürüsüdür, heç xoşuma gəlmir minyon sürüsü. Aha, Tesla açıldı, gördüyünüz kimi Tesla açıldı. Yəni də minyon sürüsü, ancaq minyon sürüsü çıxıdı, xeyri yoxdur. Yəni qızıl sandığımızı da açıq burada. Yəni də minyon sürüsü. Slasher. Ooo, cəhənnəm kulesi də açıldı, qəşəng. Tesla'dan 14 dənə. Geçək indi büyülü sandığa, görək nə çıxacaq, ya Allah. 251 qızıl, 7 dənə şövalye. Goblin kulübəsi 3-ə vura bilərik. Oxçular da 10 dənə verdi. Oxlar, oxlar 15 dənə. Bomba kulesindən 3 dənə. Devdən də verdi. Ooo, skate sürüsü. Şey arayır amma yəni də ilk çox xoşuma gəlmir. İndi siz gəlin super blue sandığı da açaq. Ooo, 1951 qızıl qəşək. 46 dənə oxcu, 76 dənə goblin, mızraqlı üzə, uyda. Ooo, qəşək, ildırım da açıldı. 113 dənə skelet, aç, 113 dənə skeleti mən neynirəm? 20 dənə goblin kulübəsi, ooo. 41 dənə roket, ay, mən bunu... Ooo, 9 dənə dev skirt, məndə birinci səfər gəldi, köhnə profilimdə bu qədər mənə dev skirt gəlməmişdi. Burada xeyli bunları üzə biz artıraq, çünki mən burada nə edirəm, bu yeni hesab olduğu üçün artıq hansı yüksətmək lazım olursa onu mən yüksəldirəm. Nəyə görə sonradan üzə yığılır, qalır, yüksətmək olmur. Hərdən də onsuz istifadə edirəm, ayrı-ayrı kartlar gəlir. 64, burada da skeleti yüzləndirək. Aha, 51, 51-ə. Oxlar da çox lazım olur mənə, çünki qabama 8 səviyyə, 9 səviyyə minyon sürüsü gəlir, amma onu nədər öldürməyəndir. Başqa, mızraqlı goblin qaldı, bunu da yüksəldək. Hasar 35, bir dəvə də yüksəldək. 6 səviyyə oldu artıq. Goblin kulübəsini də yüksəldək. Bir dəfə də yüksəldək. 4 səviyyə qəşən. Sonra nə qaldı? Aaa, roket zad. Minyon sürüsünü də yüksəldik, bəlkə istifadə elədik. Tesla da yaxşıdır. Tesla-nı da istifadə eləmək olar. Tesla-nı da yüksəldək. Tesla 3 oldu. İstəyirsiniz, dev skirt də istifadə edə bilərik. Dev skelet, o 2 milyon çatmır o qədər. Dev skelet ən çox nəyə görə lazımdır? Burada əgər üzə çıxılmaz vəziyyətdə qalmışsansa, üstüvə nəyə var?
Üstüme ne var? Aha, pot atmam önce. Bu ikisini sonra eləyərəm. Üstüme ne var? Hücum elirlərsə, əgər onda Devs Kredi qoyursunuz qabağa və hamısını birdən bombası ilə bərabər partladır. Burada ən çox özün vuruşu yox, bombasının ölüm hasarı 792, bu çoxdur. Və indi sizə oyun təkrarlarını göstereyim. Və budur, gəldik yenidən. Burada da indi isə necə bunu bu Çinlidir özə. Hə, bu Çinini necə vurduğumu sizə göstərəcəm. 6 səviyyə gəlib qarşıma. Halbuki məndə 4 səviyyədir. 4 səviyyə. 2 səviyyə artığına mən inim. Əjdaha ilə gəlir. Musketeriyan oxsanın arxadan dəstək verəm ki, əjdahanı daha tez öldürsünlər. Çünki canı çoxdur. 5 səviyyə musketer gəldi qabağıma. Onu tez öldürdüm. Və 7 səviyyə barbar gəldi. Məndə də 3 səviyyə Valkariya. İndi fikir verin. 3 səviyyə Valkariya. Baxın, arxadan da dəstək olduğu üçün yaxşı öldürdülər barbarları. Çünki 7 səviyyə barbarıya barbarlar 3 səviyyə Valkariyanı həmin dəqiqə öldürür. Və bu da 5 səviyyə, düz 5 səviyyə Valkariyanın yaxşı üçün tez öldürdük. 7 səviyyədə bombacı və mənim musketerim də bir zərbədə Esormason qalasına vura bildi. Burada da hər dəfə də gülləm onu əsəbləşdirmək üçün. Və burada da prens gəldi. Prensin də qabağını almaq üçün dediyim kimi bir səviyyə skeletlərdən istifadə edirik. Arxadan da oxsana dəstək verdim ki, prens tez ölçüsün üçün prens 2 səviyyəli, yəni güclüdür, mənə görə güclüdür, başqanın görə bilmərəm. Burada biraz gecikdim, divi gec saldım. Surprise, motherfucker! Burada iskeletlərlə mənə öldürmək istəyir, amma burada ox atıram ki, heç olmazsa div 1-2 zərbə vura bilsin. Aha, 2 dəfə vurdu, 3 dəfə, 3 zərbə vura bildi, artıq mənim qalamın canından da onun qalası azdır. Barbarlar gəlir, barbarların qabağını ancaq Valkariya ilə almaq olar, bir də bombacı ilə. Valkariya ilə sağ tərəfə çəkirəm ki, biraz vaxt geçsin və hali barbarlar bərgərinə kimi heç olmasa canları geçsin. Burada bombacı mənə deyəsən bir zərbə indirə bilir. 1530, 1337, oyda bombacı 200 nəsə ilə vurdu ya. Yenə də ağılsız, ağılsızlıqla yenə də prensi atır. Halbuki bilir ki, məndə bir səviyyə skeletdə var və o prensi sağ tərəfə ortaya döndərirəm ki, düzü qabağa atmıram. Bir səviyyə skeletləri öz qalamın qabağına atsam, prens daha tez cəhb çatıb vura bilər. Burada artıq çox güclü gəlir, Valkariyana musketer gəlir, bu ikisi həqiqətən çox güclülər. Barbara da arxadan gəldi, mənim topum olduğu üçün yaxşı olan, yəni başın qatır. Bu səfər artıq divlə məcburam müdafiə olunam, üstümə çox gəlirlər. Divi burada qoyuram ki, daha da gəlib qalamı dağıtmasınlar. Və burada gözləyirəm, gözləyirəm. Oxu burada atmadım, dedim, ona görə başqa şeyə lazım ola bilər. Şövalyə ilə gəldi. Aha, burada skeletlər qəşəyə öldüdü. Burada artıq maks hücuma keçirəm. Uşa axıra yaxın, oyun qutarana yaxın kim birinci hücuma keçsə o qələbə qazanır. Yəni burada bütün nəyə var, nəyin varsa götürməlidən. Arif topun boş yeri atdı. Qalasının canı 71. Cəmi 71. Diqqətlə baxın. Bir ox atdım olmadı. 10 canı qaldı. Barbarlar yenə də gəlir. Top yenə də müdafiə olmaq üçün çox əla fürsətdir. Yenə də məsləhət görürəm topu istifadə eləsiniz. Prens gəldi. Prensin başını qatdım, tez döndərdim ki, topu vura bilməsin. Top onu vur daha tez öldürsün. Burada artıq gördüm ki, uduram, heç üzüm eləmək dəyəməz və oxla da atıram. Oyunu da burada bitir. Belə. 6 səviyyəndə belə udmuş oluruq. Və biz yenidən qayıtdıq. Gördüyünüz kimi, yenə də 6 səviyyə məndən üstün qabağıma gəlib. Oyda, qıraq qalalarım bunun 2030 kupa, 2030 kupa nəymiş ya? 2030 canı var. Məndə də 1750-ni, diqqətlə baxın. Cadı ilə başladı. Mən də burada oxsanla başladım. Bu replay et özüm də baxmamışam, indi baxaq görək. 4 səviyyə devlə, oyda 4 səviyyə və arxadan yenə zəhrəm getdi minyon sürüsü və minyon sürüsü olan momentdə çox heyib ki, oxlarım olmalıdır, oxlarım olsaydı tez öldürərdim. Burada oxlar tez atıram, heç olmasa çox canım getməsin. 588 can qaldı burada da. Bu məni biraz çətinliyə saldı. Çox çətinliklə bunu deyəsən oldum mən. Aha, Valkariyadır. Burada şövalyəm deyəsən Valkariyanı almalıdır. Şövalyəni, çünki burada daha çox şövalyəni artırmağa üstünlük verirəm. Skeletlərlə gəldi.
Bunu da tez bazar aldım. Topu əslində qasopu qoymaq istəmirdim, çünki əlimdə ox olmadı. Elə bildim Hokkaido var. Hokkaido ilə gəlsə işim ücret qalanı almışdı 100%-lıq. Goblinlərlə gəldi. 6 səviyyə goblinlərdir ya, 6 səviyyə goblinlər. Arxadan yenə devlə başladım. Aha, 4 səviyyə dev gəlir. Burada artıq bilmirəm neyniyəm. Valkarian arxadan saldım ki, goblinlər dəstək verməsinlər. Ama deyəsən yenə də dev burada aldı qalanı. Ya burada özüm hücuma keçməliyəm. 5 səviyyə minyon sürüsünən, aa buna bax. Arxadan. Hayır, orada uca vura bilmədi, meyib yox. Ama yenə də deyəsən onun qalasını aldım. Qəşəng. Burada uca üstünü mən tərəfə keçdi. Nəyə görə? İkisi də xeyli qabaqdayam. Uca hücum tərəfi məndə olduğu üçün. Uca sağ ikinci qalanı almağı daha yaxşı bildim. Nəinki gedib krala hücum eləməyi. Valkarian gəldi. Valkarian istiqamətini bəyəri tərəfə döndürüm ki, mən öz ikinci qalan da kömək eləsin. Yenə də cadın arxası qabağı ilə div gəlir. 4 səviyyə div biraz problem yaradır mənə. Və 2 dənə silahşör, müsketer yana 2 dənə müsketer arxada da o minyon sürüsünün arxadan yenə də hücuma saldı. Oxlar biraz daha yuxarı atsaydım lap yaxşı olardı. Yenə də İskender ordusuyla hücuma geldi. İskender ordusu çok həddən artıq baş qatır ama Valkyria var, ona göre hücumu yaxşı getdi. 3 səviyyə div gəlir, görə neyləyəcək. Burada öz divin saldım, onun divin başını qatmaq üçün sola döndərdim. Və burada musketerlə divin köməklə vuran kimi ikisi də həmin dəqiqə uddu. Bu da belə oldu, yəni bu da belə bir oyunudur. Udmağım biraz isə donma verir, deyirsə neyib yox. Udmağım biraz çətinliklə uddum onu. Ama yenə də uddum burada. Bazar günü olduğu için bazar günü burada 6 kartı birden verir. Yani 2 destansı verir, 2 ender, 2 tane sıradan verir. Bunları almıram neye göre? Çünkü telesmirem. Hem de pul yoktu artmağa. Çünkü elem artmakta olan skeletten raketim var. Yani artıra burada seviye var. Seviyemi artıram. O hele daha yakışıdı. İsterseniz bir oyun gelin bize oynayak. Görek başımıza ne iş gelir. Ve yine de 6 seviye. 6 seviye görek biraz. 6 seviye oyuncu geldi kabağımıza. Depa, taca, raja ne de bu ne de. Devden başlayalım. Bu kulübelerden zehlem yeriden ben bu. Goblin diye barbar kulübesimin varsa bizi bir çetinliğe salacak. Arkadan destek göndererek. Barbarlar var, arkadan Valkaria ve Şövalye. Alev topu varsa eğer bize biraz problem yaratacak. Minyon sürüsü varsa eğer. Yaxşı oldu. Qoy gəlsin ki onu vurum mən. O da 4 seviye diye ya. 4 seviye ben neyin yapıyorum 4 seviye. Kalamız anıca minnelli 4 kaldı. Çok çıman çubuk kalamı alabilsin. Gözleye çörek. Ayda gör neyinədir. Goblin kulübəsini salmaqdan ötürü götür roketini atır. Və ikisi de çox dağıl düşdərdən artıq. Roket de elden gitti, bunu bilmirdik biz. Arkadan önce geçecek hücuma. Barbarlar çok cuman ki salacak. Aha, barbarlar da saldı. Biraz gözleyek. Dip kaşığa bir zərbə, iki zərbə. Aha, cad stav. Şu kartların bilmiyor canslardı. Artık maksimum başlandı. Divin arkadan başlayırıq.
bizə dolma ver. O, skid olduğunu bilmirdim mən. 6 səviyyə minyonları tez öldürmək lazımdır. Skidlərə Valkyrie atmaq lazımdır. Və bir taktika ilə bu tərəfdən də hücuma keçək biz. Və xəbəri yoxdur, sol tərəfdən də hücuma keçmişəm artıq. Ooo, solu aldım, diqqətlə gördüyünüz kimi solu da aldım artıq. Çünki kulübə olduğu üçün artıq burada ayrı çarı yoxdur. Sağa başı qarışdığı üçün solu mən aldım və beləliklə qələbəni qazandım. Bir dənə də belə gülək, acıq verək də. Avtobot, klanına bax. Gördüyünüz kimi, sadə yolla 6 səviyyə oyuncunu aldım. Siz gəlin, bir dəfə də oynayaq. Yenə də 6 səviyyə, yəni video biraz uzun gedə bilər, eybi yox. Əminəm ki... Videodan əylənirsiniz. Musketerin başladı, bizdə 3 səviyyə oydu. 3 səviyyə ara, 5 səviyyə var. Abi bu dağıdacaq bizi. Divlə başlaya bilər, divlə başlasa Valkyrie atacam. Yox, Pekka ilə başladı, bu da ki kömək lazımdır tez. 3 o... Ooo... O əcdahası bizə çox problem yaradır, ey. Tez, tez, tez əcdahan öldü, tez əcdahan öldü. Qəşən, dözdü heç olmasa xeyliq. Divlə başladın, aha, divi bayaqdan gözlürdüm mən. 7 səviyyə qoblin, yə, oy da. Abı çatdan da zəhləm gəlir də. Pekkas olmalıdır, aha, Pekkasını çıxartdı. Cadını öldürün, cadını öldürün, cadını öldürün, qəşən. Oha, ayında problem yaratdı bu. Qəşən, şövalyənin başını qatıram ki, əcdəhan tez ölçüsün, mən qalım elə vura bilməsin. Şövalyən yaxşı artırmışam, istəyə Goblin kulbəsində getdi. Hani yenə qoydu ya, fikir verir. Bir dəqiqə kimi dözək, görək nə inirik. Artıq bildiğimdə nə kartlar var. Bircə Alektopun görməmişəm hələ ki, Alektopu olmasa laf yaxşı olar. Dadi ilə başladı. Bəl gəlsinlər. Bu da belə, burada biraz məndə niyə dolma verir, o anlamıram. Oo, Hawk Rider, onu bilmirdim mən. Bura biraz yox atsaq yaxşı olar deyəsən. Ay, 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 boş yer atdım. Gəli atmazdım. Pekkanın başını döndürə bu tərəfə gəl. Hawk Rider idi, sən də gəl. Problem deyil. 5 səviyyə Hawk Rider, yə. Burada artıq kim hücum edilədi? Tez, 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 hücuma, hücuma gəl. Davay, davay, davay. Deyəsən burada bərabərə qaldı, çünki bu oynamasını bilən adamdır. 3 səviyyə divin ağarsın, niyə? Niyə inəsin 3 səviyyə div? Yox, bunu Hokkaidiyə saxlayayım. Topa halda gəldilər, topa halda laxşı oldu. Hokkaidiyə gəlir, Hokkaidiyənin başını döndərir bu tərəfə. Topa kimi gələ bilməsinlər. Dəstək verdik burada arxadan. Son 14 saniyə dözə bilsək yaxşıdır.
Bura bir dənə ox atsaqlar yaxşı olar. Son 5 saniyə döz, son 5 saniyə dözürük və heç nə alamadık. Bu da belə, yəni məndən çox güclüdür. Həddən artıq bravo dedi. Bizə bravo deyərim, iyi oyundu. Osmanlı torunu, görünü Türkdür, adından da bəllidir. Amma Fight və Glory də klanda oynayır. Bu da belə. Baxdığınız üçün təşəkkürlər. Yəni bu kartlarla siz də istəsəniz 4-cü ayına gedə bilərsiniz. Artıq 1172 kupon var. 5-ci ayına da gedib keçəcəm. Bundan halbuki buna baxmayaraq kartlarım zəifdir. Musketeer, Dev, bir də Valkyria. Bu üçü güclüdür. Məndə güclü olsaydı rahatlıqla ala bilərdim. Bugünlük bu qədər. Videonu bəyənməyi və ən əsası kanalıma abunə olmağı unutmayın. Kanalıma abunə olsanız güncel videolardan xəbərdar ola bilərsiniz. Sağ olun, salamat qalın.